Salam hörmətli izləyiciləri, TikTok izləyiciləri, sizlər yenidən xoş gəltdik. Bura Gəncə şəhəridir. Gəncə şəhərindən Avtozolluq qəsəbəsində, yəni Cavadxan qəsəbəsindən 7 sot torpaqda koridor layihəsi olan bilzal, 4 otaq olan Bax, bu belə bir həyət evi satılır. Hal-hazırda zalını görsünüz, evin, bu həyət evin özü çox əla və keyfiyyətli təmir olunub. Yəni bunu mən sizə görmə mümkündür. Hal-hazırda zalını görsünüz, 6-nın 5-dir. Bax, bu cürdür. Qiyməti 130.000 manatdır. Əşyə ilə birlikdə 140.000 manat qiymətində mütləq razılaşma olmalıdır. İndi sizə koridoru göstərərəm. Uzunluğu koridorun 11 metr eni isə 2 yarım dır. Evin təmirinə söhbət yox, yəni at üdom çox əla və keyfiyyətli təmir olunub. İndi isə mətbəyinə keçdim. Mətbəxi 5in 5 yarım dır. Mətbəx mebeli evdə qalacaq, yəni bu 130 minə aiddir. Ancaq yenə təkrar edir edirəm. Əşyaları ilə birlikdə 140 min manat qiymətindən mütləq razılışma olmalıdır. Yenidən mətbəxi sizə göstərərəm. Bax bu cürdür. Əla və keyfiyyətlə təmir olunub. Kombi yerləri qoyulub. Yəni vot-vot bunlar da çəkilməlidir. Yəni yeri hazırdır. Sənədi çıxarışdır. Çıxarış ancaq bu işin çıxarışın deməli başa çatması proses gedir. Bura isə otaqlardan biridir. 5-in 3 yarımadır. Yenidən Tamam, görsünüz, bu cürdür. Bu həyət evin avto zavod yolunda yerləşən stifoordan, yəni Oba Marketin yanından bura olan məsafə maksimum 1 kilometrdir. Çox yaxınlıqdan 28 nömrəli marşrut keçir. Evdə olan əşyaları nəyə görsünüz? Yəni qabqacaqdan başqa əşyalar qalır. 140 min manat burada da razılış olmalıdır. Bura isə deməli 4d 4.5-dir. Bax, bu bu cür ikinci otaq, üçüncü otaq 4d 5-dir. Bax, yenə də təmirini görürsüz ki, çox əla və keyfiyyətli təmir olunub. Çox yaxınlıqdan 28 nömrəli deməli marşrut işləyir. Eyni zamanda bu həyət evin üst tərəfindən, deməli yuxarı tərəfdə demək olar, 98 nömrəli orta məktəb yerləşir. Bura isə hamamıdır. Bax, hamamın bura razivokasıdır. Hamamın 2.3-ədir. Təmiri də bax necə görürsünüz, bu cür də var qiymətin əşyasız 130.000, əşyalı 140.000 manatdır. Hər ikalda razılaşma var. Bura isə 4-cü otaqdır. 4-cü otaq 5-inci cədir. Bax bu cürdür. Bax belə bir həyət evin qiymətinin əşyasız yenə təkrər edirəm 130.000, əşyalı 140.000 manat qiymətində mütləq razılaşma olmalıdır. 7 sot torpaqda yerləşir. Bundan başqa bu həyət evinin deməli 2 ədəd 2 ədəd aldamı var. Mətbəxın alt hissəsində yenə elə bir mətbəx var. Qarşıdan bağçasını görsünüz. 4 tərəfdən kubiklə hərlüb. Eyni zamanda sağdan, soldan, yəni imkan var. E, Toyəs bağça yeri kimi var. İndi isə bağçasını göstərərəm. Bu həyət evin ad delin sərhəddi var. 4 tərəfdən kubiklə hərlüb. Bura isə Novesin 6 hissəsidir. Bax, deməli burada mətbəxdir. Mətbəxdən sonra 2 ədəd otaqdır. Evin arxasında da 2 qat kubiklər örülüb. Evin arxasında da bağça yeri var. Qiyməti əşyasız 130.000, əşyalı 140.000 manat qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.